İndi televiziyada istəyirsən populyar olmaq üçün verilişlər bir özün deyirsən. Özün deyirsən. Hələ eşitmişəm ki, bir sən nə deyilə? O biraz mübahisəli məsələdir. Orada boşuna filan şeylər oynayacam. Bu filan şeylər atmacalar deyəcəm. Lan kəsə təqrir edəcəm. Belə eləyəcəm. Sonram da əla. Bir həftə, bir aydan sonra yenə də çıxacaq. Amma elə insanlar var ki, sosial şəbəkələrdən tanınırlar. Yox, valla, sosial şəbəkədən gələn insanlar var, ha. Valla, mən onların heç bir dənə o, belə, o pis hərəkətlərini görməmişim. Bax, sosial şəbəkədən çıxıb Üzeyir. Düzdür. Dini, imanlı bir uşaqdır, sakit, canlara dəyən, heç kimlə işin olmayan, sözləyirsən qızarır. Başa düşürsən, görün nə boyda internetdə, indi o da demirəm də o kimsə nəsə, amma fakt da internetdən gələn, Talib Talih, fikir verin, vaxt var idi o vaxt ədalətlə duet eləmişdi, o mahnı tutmadı. Amma internetin vasitəsi ilə tutdu, necə? Öz yerin bilən, heç kimlə işi olmayan, valla. Sakit başınız alır. Var, amma var ki, kimsə gedir, çıxır internetdə başlayır şiddi eləmək, onsuz da şidd kimi qalacaq.